Bir dakika dayanın da, burada astronavit sana bir tutkuru be. Sen şimdi daha konuşmuyorum ben. Ki hemen onu yazan bizim o gençlerimiz. Aradım gel alma bu gelini. Necesin? Bağlandım seni. Ben koydum sarım da. Çok maralı valla. Herkese salam, biz bu günlərim vlog çəkəcəyik. Vlogumuzda göstərəcəyik bizim çəkilişlərimiz necə gedir və biz vayınları necə çəkirik. Düz deyəmi? Bəli, bəli. Bəli, bəli. Nə oldu, utandı nə? Dəvə normal, kimi üçün sıqayız, nə? İsa sıqayız, dəvə sıqayız. Nəsə üçün sıqayız, kimi sıqayız? De. Kimi sıqayız? Faktisiniz, dəvə görək. Faktisiniz, follow elə, mən nə bilmiyim? Follow. Mürənlər nə gəlir de, nə istəyən deyək, vlog. Nə, zəyək olsa, dəvə xoş Ты когда решил так, так грамотно разговаривать? С того порано. А, с того. Давай ты скажешь первую часть, я вторую. Я же сказал уже. Что ты сказал? Что мы едем сегодня снимать влог. Ты сказал то, что будет интересно? Да. Нет. Нет? Давай. Ты. Sense of moral, да. Маджералы. Где же сок моралова, да? Орагами? Да. Тренер. Çox maraqlı olacaq. Çöçtər. Bu kitabdan biz 2 dənə ideya götürmüşük. Saatı görürsün. Ha, qırıq. Saat səfər 16:00-da görüşməliyik. Nə səhv? Görürsün. Sağ ol. Bu Azərbaycan dilində bizim ilk vlogumuz. Çox gözəl, mən çox şad oldum. Həddindən artıq, çünki bizim qərib ölkədə çəkiz atırıq. Hə, bizim qərib ölkədə öz dilimizi nümayiş etdirməyimiz və öz dilimizdə çəkiliş aparmağımız mən düşünürəm ki, zənnimcə çox gözəl bir. Çox danışdı olsun. Bilmirsən, bölüşü. Yandır oxuyuram, həmin. Yığışdır şapka da atın, həmin. Aşağıla. Ya orada durum çək. Oxudum. Sən pulladı qoyaq. Ə, xəstəsə, gəl belə. Elvin. Deyirəm nə istəyirsən? Yaft bilisi var aval nimala Avvakuy savaş ili qadir İyici verib şu tiber adnaya Ay mama canotakaya Dola varaskaya İyici verib şu tiber adnaya Ay mama canotakaya Dola varaskaya Gəl alma bu gəlini Sən bilmirsən bölmüşün dilini Aldım onu, oldu qanım qara Ay mamacan, bax belədir bu bizim əllərə Hələ şəhrəsin Çamran şeir deyir Özüm yazardım bəlkə Yazmağa nədən olsa Kəşətə bütün ölkə Təkcə biz oyaq qalsa Ən acı şey həyatda, şeirlər hədər olsa, həzr etdiyim yatanda bir gündə gedər olsa. Amma hələ yaşaram, bir damcı kədər olsa, özlüyümdən qaçaram, getməyin qədər olsa. Çox gözəl şeirlər özü yazır, özü də deyir və onun səhifəsinə keçib onun şeirlərin bəyənə bilərsiniz. Qurban olum sənin aksentinə. Fəxrimizsiz, ləhcələ bütün. Çamran. Videomuz görmüşdür, xaricdən nənələrə kömək elədiyi. Ждана броски в каждом черном веке Учитель продолжается в своем ученике Fikirləşdim ki, gül kimi videodur da, çəkdik, paylaşdıq, yəni bu videonun altında heç bir şey yaza bilməzlər də, yəni negativ halda heç bir şey yaza bilməzlər. Bunun da altından yazmaz ki, onu Azərbaycanda elə. Uşşə, Bakı, vay, videonun başında çək. Nə fikirləşdən? Mən bu barədə onu fikirləşirəm ki, həmən onu yazan bizim o gənclərimiz, güya tənqidçi gənclərimiz var, ha. Mən onlara sözüm olur ki, biz öz millətimizi burada yaxşı cəhətdən təmsil edirik. İndi o nənə fikirləşir ki, bunun öz milləti olan rus gəncləri buna metroda yer verməməyinə baxmayaraq, Azərbaycan gəncləri onun etdiyi bazarlığı ödəyir. Mən də onu deyirəm. Yaxşı cəhətdən təmsil edir və əgər onu Azərbaycanda da olmağını istəyirsinizsə, ilk olaraq bunu siz özünüz eləyin. Yəni, biz hal-hazırda Moskvadayıq və əlimizdən gələni biz burada eləyirik. Öz millətimizi biz burada yaxşı tərəfdən göstəririk, yaxşı cəhətdən göstəririk. Və siz də boş dayanmayın. Qızışdıyıq.
Və siz də boş dayanmayın, oradakı nənələrə kömək edin, oradakı nənələrə yardım edin. Və nəinki nənələrə, hər ehtiyacı olan insana kömək eləmək lazımdır. Çünki biz hamımız Azərbaycanlıyıq. Baba, nə dərsən? Baxın görmədim, bil ki dünyada. Aqoy gəldi çıxdı videolara çəkmə. Çamranla Elvin. Tək səni yadındadır. Video çəkmələr nə şeir deyirlər. Necəsən? Bağlandım sənə. Özü də çox. Necəndir? Heç kimə heç zaman olmayacaq. Onu deməkdənsə bıçaqla məni. Beynimə tüfəklə göndərmər məni. Sözlə yandırmaq, yarmaqdansa doğra bıçaqla məni. Hər kəsdən yaxşı bilərəm səni. Может быть, ты просто разозлился поэтому из-за этого, а так все нормально. Ну, тут нормально. Пели, азан до ходу, мерсель, деди. Пусть из меня на танцпол тоже, деди. Все, короче. Послушаем, что-то. Давай следующий. Он сразу танец отписал. Ну, сразу. Ты не видишь. Старайся чуть-чуть, чтобы было видно. Да, да, айзан, бахтали, давай. Тихо, давайте вот серьезно будем снимать, потому что мы и так видим проходку. Блин, остановитесь на минутку, ребят. Пожалуйста, очень вас прошу. Мы и так весь день... Все, вы поняли. Все. Без лишних звуков. Valideynlərin yəqin evdə. Sadəcə valideynlərini bilirik. Valideyn yox, valideyn. Bunu gözləyirdim sənə. Valideyn nöylə, valideyn. Mamam ikinci seçənəli öldü. Anam. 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 Просто ты, тебе я говорю всегда. Встань на камеру, бицука вперед камеры. Ha mama. Yine yok ama. Niye? Kardeş buradan bele geliyor. Kaç lira satmış top tam taşlı crop dedi. Tak tak. Tacir dedi. Hırsız da yani bir tane video çekmek için 3-4 saat lazımdı. Nervi lazımdı. Asableşmeye. Ay kamerası sınmamıştı bu da. Hemo. Bildim mam ne de. Ona göre ben de her defa ondan bir defa sıkıldım. Burada bende bomba kimi tekst var ya, bunu niye beğendin sen? Olsun. Ya yaş onu de. Ne tersin? Aydın bu kion tak kört bakı var işte. Çek süre tam mı? Tekst burada diye gözüm görmüyor olsun ama yavrucu burada konuyor da. Ben de ona yapmamak için sıkıldım onu diye. Peşmansan. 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 Koyduğum muhtarım da ha! Allah hakkı. Neyse. Gelin bir tane sigaret içeyim. Ayarım da sağa. Vay. Yakış alınmadı. Bu bir nere? Allah yaktan çıktı. Hadi herkes. Ey əziz anam Azərbaycan, sənə bağlıyam Azərbaycan.